Herkese salam, kanalıma ve yeni bir videoma hoş geldiniz her biriniz. Bugün de ilahır çarşambasıdır. Herkesin de çarşambası mübarek. Allah herkese xeyirli, düşerli olsun. Kimin ne arzusu, niyeti varsa inşallah hamısı kalsın köhnə ildə, təzə ildə arzularına çatsın inşallah. Aş pişirirəm bugünlərim. Mən həmişə axırıncı çarşambada pişirirəm. İndi aşqarasını, soğançasını qovururam. Bütün nəyi var, kişmişdi, şabalıddı, əriydi, hamısını təmizləmişəm, hazırdı. Şabaltı laf axşamdan təmizləyib sarı kökdə saxlamışam. Şabaltı gələndə Azərbaycandan gətirmişdim. İndi dedim soğançanı qovurum, qat-qat yığım, aşqaranı qutarım. Elə bir ki, qovurmaqlıq işləri qalıbdı da. Mən soğanı az-az qovururam, yəni doğramışam, hələ burada da var. Amma az-az qovururam ki, soğan tam əzilməsin. Çox qovuranda, elə bir ki, tavada çox olanda əzilir də, amma az-az qovuranda əzilmir. İndi ilk öncə soğandan başladım, qovurum götürüm. Sonra keçim əriydi, kişmişdi, bunları qovurum. Soğanı qovurdum, götürdüm. İndi isə əriyi qovururam. Bu cür ayrı-ayrı yağda hamısını qovurub qat-qat yığanda dadlı olur. Əriyi də biraz qovurdum. Çox qovurmuram da. Çox qovursam əzilər, ona görə yağda biraz o üz çevirib götürürüm. Gavalında birazca qovuracağım. Görünün qışıq gavalısıdır, əsl aş gavalısıdır. Azərbaycandan gətirmişəm bunu. Çox qışıq gavalıdır. Əti də tökdüm qovrulmağa. Ətdə qoyun əti ilə pişirəcəm bu dəfə aşqarasını. Biraz burada qeşək qovrulsun. Əti də qovurdum, artıq hazırdır. İndi də keçirəm. Qat-qat yığıb qoyacam dəmə.
Biraz sarı kök ilave edeceğim. Biraz da istiyot. Biraz da tuz ilave edeceğim. Mən aşqarasına xurma əlavə etmirəm. Çünki bizdə şirin xoşlamırlar aşqarasını. Ona görə mən xurma əlavə etmirəm. Ən sonda da üzərinə biraz sarı kök da qaynatdığım ətin suyundan əlavə edib qoyacağım. Pişsin. Aşqaram artıq hazırdır. Aşda ən çətin olan aşqarasıdır. Aşqarası hazırdırsa demək ki, aşın da hazırdır. İndi burada aşqara özü üçün bişsin, dəm alsın. Mən də keçim düyünü hazırlayıram. Düyünü də dəmə qoydum. Amma ki, çəkmədim. Bu da düyü. Qoydum qəşəng, burada dəm alsın. Belə. Aşım dəm alınca mən də süfrəni biraz bəziyim. Yumurtaları da baldızımı sağ olsun. Gəldi, Yusuf üçün bəzədi. Mən aşıma yeməyimi bişirincə bu da yumurtaları bəzədi. Bu yumurta səbətini də Azərbaycandan alıb gətirmişəm. Yəqin ki, Azərbaycan tanış gəldi sizə. Çünki Rusiyada belə səbətlər yoxdur. Bu da səmənim. Səmənim də artıq gəldi. Böyüdü, çatdı. Şamı da gələndə Azərbaycandan alıb gətirmişdim səməni şamını. Hələ ki belə bəzədim. Bu burada hələ ki qalsın. Sonra bəzəyini dəyişdirə də bilərəm. Tonqal yandırmağa çıxmışıq. Amma ki yağış yağır. Tez yandırdıq ki yağış bərkitməsin. Yağış bərkitsə yanmayacaq tonqalımız. Yusufun pişiyidir. Yusufun özü də buradadır.